Azərbaycandan gələn çoxlu şikayətlər də onu göstərir ki, insanlar belə bir mexanizmin varlığına xəbərdir və inanırlar ki, onlar ədalətə çatacaqlar. Bu eləcə də təkcə insanların yox, eləcə vəkil hüquqşünasların da belə ümid yerir də, həm də ki, yerli məhkəmədə istədiyini ala bilməyəndə, ədalətə çatmayanda hesab edirsə ki, adam qarşı ədalətsizlik olunub, pozulubdur. O mexanizmin orada olması ona böyük bir ümid verir ki, nəyəsə çatacaq, nəyəsə nail olacaq. Azərbaycan 2002-ci ildə Avropa İnsan Hüquqları Konvensiyasını ratifikasiya edib və bununla da Avropa Konvensiyasının və məhkəməsinin Azərbaycanda hüquq sisteminə təsiri artıb. Biz bugün bu mövzuda danışacağıq. Qonağımız hüquqşünas Emin Aslan. Emin, xoş gəlmisiniz. Xoş gördük. Emin, ilk sualım elə olacaq. Biz məhkəmə qərarlarının, yəni Azərbaycana qarşı olan məhkəmə qərarlarının icrasında neçənci yerdəyik və ümumiyyətlə vəziyyət bununla bağlı necədir? İcra edə bilirikmi o qərarları? Demək, Azərbaycan məhkəmə qərarlarının icrası məsələsində vəziyyət heç də yaxşı deyil. Biz ümumi Avropada ki, hansı ki konvensiyanın üzvdülər, dövlətlər, onların sırasında biz 6-cı yerdə, 5-ci yerdəyik səhv etmirəmsə. Ümumilikdə 271 qərar icra olunmayıbdır. 2021-ci ilin bu statistikasıdır. Və o məsələdə biz geri qalırıq. Amma son 3 ilə baxanda nisbətən yaxşılaşma var. Səhv etmirəmsə 2020-də 16 qərar icra olundu, 2021-də artıq 6 qərar icra olundu. İcra olundu dedikdə nə nəzərdə tutulur? Yəni tamamilə iş icra olunandan sonra qapanılır. Adətən iş icra olunmursa qapanmır və o biz dediyimiz hansı qərarlar icra olunmayıb 271 orada qapanmayıb, hələ də açıqdadır. Dövlətlə belə deyək də məhkəmənin və ya Nazirlər Komitəsi o məsələdə dialoq aparır və o qərar tam icra olunana qədər qapanmır. Ona görə biz onlara tam icra olunmamış qərarlar deyirik və bu məsələdə hələ də bizdə vəziyyət yaxşı deyil. Məhkəmə qərarlarının icrasına necə nəzarət edilir? Tutalım ki, məhkəmə pozuntusunu tanıyır ki, filan məndənin pozuntusu var və müəyyən kompensasiya da müəyyən edir ödənilməsi üçün. O işin qapanması üçün nə edilməlidir və bu edilmirsə, yəni ölkə öz öhdəliyini, belə deyək də, hökumət öz öhdəliyini yerinə yetirmirsə, Avropa məhkəməsi buna necə nəzarət edir? Demək, məhkəmə ki qərar qəbul edir, qəti qüvvəyə minir. O qüvvəyə mindikdən sonra Avropa Şurasının Nazirlər Komitəsi var ki, orada artıq prosedur orada başlayır. Orada hər bir ildə 4 dəfə toplantı keçirilir. Avropa İnsan Hüquqları toplantısı deyirlər, səhv etmirəmsə ona. Və orada o toplantıda hər dəfə ölkənin icras vəziyyətinə baxılır, məhkəmə qərarlarının. Həmin toplantıda məhkəmə qərarı qəti qüvvəyə mindikdən sonra 6 ay müddətində dövlət hansı tədbirləri görəcəyi ilə bağlı Nazirlər Komitəsinə belə deyək məlumat və fəaliyyət planı təqdim eləyir. O fəaliyyət planında detallı şəkildə məhkəmə qərarlarında göstərilmiş belə deyək ki, pozuntularla bağlı falan işlərin görüləcəyi və falan vaxtda görüləcəyi ilə bağlı açıq-aydın yazmalıdır. Və o fəaliyyət planı təqdim elədikdən sonra və yaxud da ola bilər ki, fəaliyyət planı təqdim eləməsin dövlət, desin ki, məhkəmə qərarı qüvvəyə mindikdən sonra orada təsbit olunmuş məsələlərlə bağlı artıq mən işləri görmüşəm və bu halda dövlət hesabat təqdim edir komitəyə və xahiş edir ki, həmin qərar qapanmış elan olunsun. Bu qərarlarda belə deyək də iki istiqamət olur: fərdi tədbirlər və ümumi tədbirlər. Fərdi tədbirlər ədalətli əvəzin ödənilməsi ilə bağlıdır ki, şəxs deyək ki, kompensasiya alır, hansı maddi kompensasiya alır pozuntuya görə. Bu adətən o qədər problem yaratmır bizim hökumət tərəfindən. Yəni onu demək olar ki, icra eləyir. Bəzi çətinliklər olubdur bəzi işlərdə, amma ümumilikdə belə icra eləyir. Amma ümumi tədbirlərə gəldikdə orada problemlər var. Çünki ümumi tədbir dedikdə adətən məhkəmələr belə deyək də ümumi tədbir məhkəmə qərarında təsbit olunmuş sistematik belə deyək dəyişməz problemlərlə bağlıdır ki, praktika ilə bağlı ola bilər bu, qanunvericiliklə bağlı ola bilər bu. Onunla bağlıdır ki, hökumət artıq onu icra eləməlidir və o icra eləmədikdə o iş qapanmır. O iş uzanır. Hər dəfə Nazirlər Komitəsindən dövlət bunu müzakirə eləyir
Elə iş var ki, məsələn 2011-ci ildən qrup işi var ki, o iş 2011-ci ildən hələ də o dövlətlə Nazirlər Komitəsi arasında gedib gəlir. Yəni o ümumi tədbirlər hələ də icra olunmayıbdır. Ona görə də işlər qapanmır. Nazirlər Komitəsində belə deyək, işləri adətən 3 yerə bölürlər, təsnifləşdirirlər ki, asan olması üçün. Bu biri aparıcı işlərdir, digəri təkrarlanan işlərdir. O birisi izolə olunmuş işlər deyilir. Aparıcı işlər o işlərdir ki, yeni nəsə təsbit eləyibdir məhkəmə. Hansısa bir pozuntu, sistematik bir pozuntu tapıb, ümumi problem kimi tapıbdır. Təkrarlanan işlər odur ki, aparıcı işlərdir ki, hansılar yaranıb, onların içində olan həmin ümumi problemlər davam eləyir. Bu təkrarlanan işlər kimi məhkəmə qərar verir onu və onu təkrarlanan işlər sırasına. İzolə olmuş işlər isə o işlərdir ki, orada xüsusi bir haldır və orada ümumi tədbirlər tələb eləmir. Ona görə məhkəmə onları belə Nazirlər Komitəsi ona aid izolə işlər kimi müəyyənləşdirir, təsnifləşdirir. Bu onların iş mexanizmidir. Bizdə də məsəl üçün o bəzən eşidirik də biz hansısa qrup işi deyilir. Məsəl üçün Nemət Əliyev qrup işi. Bu dedikdə nəyi nəzərdə tutulur? Bu o deməkdir ki, Nemət Əliyevlə bağlı qərar çıxıbdır. Nemət Əliyev işi seçki işinin pozuntuları ilə bağlıdır. Onu digər oxşar problemlər aşkarlamış məhkəmə təkrar işlər kimi həmin Nemət Əliyev qrup işinə daxil edir. İndi mən dəqiq bilmirəm, məsəl üçün Nemət Əliyevin işində nə qədər iş var, başqa digər işlər var, amma onu bir qrup altında birləşdirir və orada təsbit olunmuş ümumi tədbirlər də təsbit olunmuş problemlər belə deyək, eyni olduğu üçün o qrup iş altında birləşdirir və onu daimi hökumətlə müzakirə eləyir, hökumət təqdim eləyir fəaliyyət planını və yaxud da nə bilim deyir ki, hesabat verir ki, yo mən elədim, baxın, onu qiymətləndirirlər, təzədən bir də qərar verilir ki, yo eləmisən və yaxud da eləməmisən, kifayət qədərmi eləmisən, eləməmisən. Yəni bu dialoq şəklində adətən davam eləyir. Çox belə nadir hallarda işlər olur ki, onlar artıq yəni icra olunmadığı üçün problemə çevrilir dövlətlər üçün. Azərbaycan üçün bu iş İlqar Məmmədov işində olmuşdu. Türkiyədə məsəl üçün biz bunu bilirik, Osman Kavala işində var hazırda o problem. Yəni bu belədir, mexanizm adətən belə işləyir. Yəni digər Avropa Şurası ölkələrində də bu kimi problemlərlə rastlaşırlar. Yəni Azərbaycan birinci yerdə deyil. Yox, məsəl üçün Türkiyənin özündə kifayət qədər icra ilə bağlı problem var. Türkiyə səhv etmirəmsə Rusiyadan sonra elə ikinci yerdədir. Səhv eləyə bilərəm. İkinci yerdə olmalıdır. Məsələn, İtaliyada da var, Rumıniya var orada, Ukrayna var icra olmamış işlərin siyasətində. Azərbaycan 5-dədir. Amma dediyim kimi icra olmamış işlərin faiz nisbəti ilə götürəndə birinci yerdədir. Orada vəziyyət biraz pisdir. Bəs bu sistematik pozuntularla bağlı ki dediniz. Birinci sualım olacaq ki, Azərbaycanda ən çox pozuntular hansı sahədədir, yəni hansı maddələrlə bağlıdır? Və ikinci, tutalım o sistematik pozuntuları məhkəmə görür və onunla bağlı müəyyən məsləhətlər tövsiyələr deyək də yönləndirir hökumətə. Onlar nədən ibarət olur? Yəni məsələn bizə elə gələn tövsiyələri nəzərdə tuturam. Orada bir dəqiqləşdirmə eləyim. Məhkəmələr adətən ümumi tədbirlər deyə bir şey yazmır qərarında. Məhkəmələr sadəcə oradan Nazirlər Komitəsində ki, o müzakirə olunur. O Nazirlər Komitəsinə də o əvvəldən başqa bir qurum var. Onlar onu hazırlayırlar, təqdim edirlər Nazirlər Komitəsinə və o həmin orada göstərilən ümumi problemlər məhkəmənin qərarından çıxarılmış ümumi təsbit olunmuş problemlərdir. Yəni məhkəmə açıq birbaşa yazmır onu ki, ümumi tədbirlər var, onu icra eləməlisən deyə bir şey yazmır qərarlarında. Bu Nazirlər Komitəsi ilə dövlət öz arasında hazırlayır, belə deyək, və dialoqa girir dövlətlə. Azərbaycana gəldikdə hansı maddələr və hansı hüquqların daha çox pozuntusu var və birinci yerdə mən son statistikaya baxdım, yenə o 2021-ci statistikasıdır. Ədalətli məhkəmə araşdırması hüququdur ki, 112 iş var orada. Pozuntu tanınıbdır 112 dəfə müxtəlif qərarlarda. Daha sonra azadlıq və toxunulmazlıq hüququ gəlir ki, orada da səhv etmirəmsə 78 olmalıdır. İşgəncə gəlir, çox böyük rəqəmdir əslində, 49-dur. Daha sonra orada işgəncəyə məruz qalmaq 3-cü maddə, onu deyim. Daha sonra mülkiyyətlə bağlı gəlir, seçki ilə bağlı çox işlər var ki, seçkiyə görə bizim yenə də birinci yerdəyik Avropada. Səhv etmirəmsə 35 olmalıdır, səhv eləyə bilərəm. Və yəni ilk dördlüyü bunlar belə deyək qapadır da, qapadır. O birisilər artıq 34 iş müxtəlif
pozuntularla bağlıdır. Yerdə qalanlar isə yəni toplaşma azadlığı var, ifadə azadlığı ilə bağlı var, yaşamaq hüququ ilə bağlı var və bu kimi sıralanır. İlkin, yəni belə deyək də, ən çox ədalətli mühakimə, Ədalətli məhkəmə araşdırması məhkəmə deyirlər. araşdırması. Aha. Bəs onunla bağlı Azərbaycan hökuməti nə edib ki, yəni bu pozuntuların sayı azalsın? Əgər orada baş verən pozuntular sistematik, bir-birinə oxşar xarakterlidirsə? Onunla bağlı əgər belə deyək də, indikator tapmalıyıq ki, bizim vəziyyətimizə təsiri nə yerdədir məhkəmənin. İndikatorları belə spekulyasiya eləmək olar. Mən deyə bilərəm ki, məhkəmələrdə vəziyyət belədir və s. Amma indikator açıq-aşkar məhkəmənin özünün rəqəmləridir də. Məhkəmə əgər göstərirsə ki, sən 5-ci yerdəsən icrada, faiz nisbətinə görə 1-ci yerdəsən və bunun böyük əksəriyyəti qapanmamasının səbəbi o ümumi tədbirlərlə bağlıdır. Bu o deməkdir ki, məhkəmənin belə deyək də sistematik problemlərə təsiri əslində o qədər də güclü deyil. Yalnız mən məsəl üçün daha çox uğur o fərdi tədbirlərdədir ki, insanlar gedir, məhkəməyə çıxır və orada belə deyək də ədalətli mühakimənin şahidi olur, kompensasiya alır, əgər pozuntuda müəyyən olunubsa ki, kompensasiya verilməlidir, onu alır və bir növ həmin insanlar üçün bir ümid yeri yaranır ki, bax ədalətli məhkəmə var orada. Bu onu göstərir. Ədalət mühakiməsi də adətən məhkəmələrdə olan problemlərlə bağlı, məhkəmə qərarlarıyla bağlı olan problemlərdir, əsaslandırmalarla bağlı olan problemlərdir ki, məhkəmələr adətən belə deyək də ədalətli qərar vermədikləri üçün, məhkəmə əsaslandırmasını yaxşı aparmadıqları üçün biz gedir o pozuntularına şahid oluruq. Və yaxud da nə bilim toxunulmazlıq, azadlıq hüququnun pozulur və biz gedirik yenə təkrarən həmin o 5-ci maddəyə ilişirik. Yəni həbslərin qanunlu, qanunsuzluq məsələsi çıxır ortaya. Burada prokurorluğun problemi çıxır ortaya. Sonra iş gedir məhkəmənin problemi çıxır ortaya. Və yəni bu xüsusən də bizdə substantiv deyək də belə deyək məsələn pozuntulardan daha çox prosedural pozuntular da çox yol verilir və məhkəmənin çoxlu saylı qərarları var müxtəlif prosedural pozuntularla bağlı ki, məsələn, prokurorun araşdırması yetərli deyil və s. Məhkəmənin araşdırması yetərli deyil və s. kimi təsbitlər olur. Bəs bununla bağlı bizə gələn tövsiyələrin icrasında nə yerdədir, nə vəziyyətdədir? Müxtəlif bizdə ki, qrup işlərinin altında dediyim kimi müxtəlif hüquq pozuntuları toplanılır. Belə deyək, eyni pozuntular. Məsələn, onların adın bir кейslə adlandırırlar, bir işlə bağlanır. Məsələn, Nemət Əliyev seçki pozuntularla bağlıdır. 2005-2010-cu il parlament seçkilərində pozuntularla bağlıdır. Məsəl üçün, orada təsbit olunmuş pozuntular və ona hökumətin tələb olunur ki, onun belə deyək də qanunvericiliyi və praktikanı dəyişsin. Orada məsələn var, seçki deyək ki, komissiyalarının qərarlarının əsaslandırmaması var. Orada tapılan ümumi davam edən pozuntu kimi, yəni o sistematik dediyimiz pozuntu kimi məhkəmələrin həmin əsaslandırmanı olduğu kimi kopyalaması və yeni əsaslandırma verilməməsi, insanların kifayət qədər vaxtını, öz müdafiə üçün vaxtının verilməməsi, insanların bəzən ərizəçilərin çağırılmaması həmin proseslərə, bu kimi məsələn ümumi belə deyək də ardıcı davam edən praktik pozuntu və qanunvericilik pozuntusu var ki, o təsbit olunub və onu dövlət fəaliyyət planı təqdim etməlidir ki, mən bunu eləmişəm və bunu icra edirəm, düzəldirəm. Amma o hələ də icra olmadığı üçün qalıbdır. Və yaxud da məsəl üçün ən çox belə mübahisə doğuran işlərdən biri Mahmudov və Ağazadə qrup işidir ki, o işdə ifadə azadlığı ilə bağlıdır. Orada böhtanın cinayət olmamasına bağlı belə deyək, onun dekriminalizasiyası tələb olunur dövlətdən. Amma hələ də bizim cinayət məcəlləsində böhtan cinayət maddəsi kimi qalmaqdadır. Faktiki olaraq biz onu dəyişməliyik, yəni tələb odur. Amma biz onu dəyişmirik və o qalır. Və yaxud da ən azı biz onu qeyri-işlək normaya çevirə bilərik ki, böhtanla heç kimi həbs eləməyək, deyək ki, okey, qalsın, amma biz artıq tutmuruq, onu da eləmir. Və o qalır, ona görə o qalır. Belə deyək də, mən indi konkret xatırlaya bilmirəm ki, hansı ümumi tədbirlə bağlı dövlət həqiqətən nəyisə icra edibdir və
o iş ona görə qapanıb. Mən indi xatırlaya bilmirəm, amma ola bilsin ki, olsun, hansı işlərlə bağlı ki, olsun. Amma mən hazırda onu xatırlaya bilmirəm. Mənim xatırladığım yalnız hansıları icra eləmədiklərlə bağlıdır. Bəs praktikada necə? Yəni siz özünüz də, yəni hüquqşünassınız və gündəlik həyatda rastlaşdığınız tutalım hüquq mühafizə orqanlarının sənədləri rəsmiləşdirilməsindəmi deyim ki, gələcəyi düşünürlərmi ya da məhkəmələrin öz qərarlarını yazmağında ki, tutalım bu iş sabah Avropa məhkəməsinə getsə problem olmasın? Açığı çox az rast gəlirəm. Çox az rast gəlirəm. Xüsusən hüquq mühafizə orqanlarında belə çox da belə ehtiyac yoxdur onu xüsusi ifadə eləməklərin, amma məhkəmələr buna vurğu eləməlidir. Məhkəmələrin qərarlarında çox vaxt belə deyək də şablon kimi istifadə olunur. Yəni məhkəmə qərarına baxsan ki, məsəl üçün 1-2 işi götürübdür, onu deyir ki, Avropa məhkəməsinin filan qərarı var, filan qərarı var, amma baxırsan ki, onun interpretasiyası konvensiyanın özünə ziddir. Və yaxud da fakt, yəni belə deyək də, konvensiyanı düzgün şərh eləmir, onun faktlara düzgün tətbiq eləmir. Bu çox rast gəlinir. Yəni məhkəmələr çox da əvvəllər ümumiyyətlə istifadə edirlər. Əvvəllər dediyim hardasa 10 il bundan qabaq çox da belə istifadə edilmirdi. İndi yavaş-yavaş onların belə deyək referenslər olur. Amma dediyim kimi tam mahiyyətini başa düşmədən və yaxud da başa düşmürmü eləyir, yoxsa qəsdənmi eləyir, onu bilmirəm. Amma daha çox görürsən ki, şablon şəkildə tətbiq eləyirlər və mahiyyətinə varmırlar onun ki, bu məhkəmə qərarında istifadə olsun. Çox mən az hüquqşünaslardan eşitmişəm ki, bəzi hakimlər var ki, onlar yaxşı istifadə edir onu. Amma bu çox nadir hakimlərdir. Mən xatırlamıram həmin hakimləri. Amma deyilənə görə məhkəmələrdə bəzi hakimlər bunu yaxşı istifadə edə bilir, yaxşı əsaslandırma verə bilir. Amma ümumilikdə yox, çox da yox. Yəni mən nə özüm təcrübəmdə görmüşəm, nə başqa dost, hansı ki, kolleqalar var, onların təcrübələrindən də soruşanda məlum olur ki, eyni şey təkrarlanır. Yəni. Aydındır. Bəs gələcəyə yönəlik Azərbaycanın hal-hazırda üzərinə götürdüyü öhdəliklər varmı? Yəni islahatların keçirilməsi ilə bağlı, müəyyən dəyişikliklərin edilməsi ilə bağlı? Belə deyək də, dövlət müəyyən qrup işləri altında fəaliyyət planları təqdim eləyir ki, o fəaliyyət planlarında vurğulayır ki, mən filan şeyləri dəyişəcəm filan vaxtda və yaxud da filan şey qəbul eləmişəm, artıq bu dəyişiklik prosesi gedir. Mən indi konkret xatırlaya bilmirəm ki, hansı işdə bu nələri vurğulayıblar xüsusən. Amma fəaliyyət planları əksərən mən çox da görməmişəm və fəaliyyət planlarında çox da ümumi şeylər yazılır və uyğun gəlməyən şeylər yazılır ki, mən bunu eləyəm, amma baxırsan ki, oradan tələb olunan şey belə deyək də, həlli yolu hökumətin təqdim elədiyi fəaliyyət planında tədbir deyil, üst-üstə düşmür. Ki, bu məsələdə adətən belə deyək də, o Nazirlər Komitəsinin belə bir proseduru var ki, qeyri-hökumət təşkilatları onlar qoşula bilir, bu təqdimatlar verə bilir. Adətən dövlət fəaliyyət proqramı təqdim eləyir və qeyri-hökumət təşkilatları əgər istəsə, insan hüquqları təşkilatları 9.2 deyirlər onu, prosedurla müraciət edə bilir ki, məsələn, dövlətin fəaliyyət planında falan şeylər qeyd olunubdur, ümumi tədbirlərlə bağlı, amma məsəl üçün bunların təqdim elədiyi tədbirlər yetərli deyil və yaxud da uyğun deyil. Və mən gördüyüm qədərin fəaliyyət planı ki, hansılar ki, mən baxmışam, oxumuşam, onların böyük əksəriyyəti çox ümumi olur və spesifik olaraq problemin üzərinə köklənmir, onu həll eləmək, belə deyək, sözü vermir. Və bu belə də uzanır, o deyir, söhbət uzanır şeydə, dialoq uzanır dövlətlə Nazirlər Komitəsi arasında gedir, gəlir hər dəfə ildə 4 dəfə görüşürlər, müxtəlif işlərin icra durumunu dəyərləndirirlər və hər dəfə bu məsələ gedir, gəlir belə. İdealda necə olmalıdır? Yəni belə deyək də, biz qəbul eləməliyik ki, bu bir siyasi prosesdir həm də və Avropa məhkəməsi istər də Nazirlər Komitəsi çox da maraqlı belə deyək də, siyasi təsirlərdən daha çox istifadə eləmək istəyir, nəinki belə deyək, o sərt tədbirlərə keçsin ki, onu eləmək istəmir adətən dövlətlərlə. Belə deyək, onlar inanır ki, konvensiyanı yaradanda, ümumiyyətlə məhkəməni quranda inanırlar ki, yavaş-yavaş hansısa dövlətləri artıq o şeyə, Avropa belə deyək, insan hüquqları konvensiyasına təsdiq olunmuş standartlara yaxınlaşdıracaqlar. Bunun üçün belə sərt tədbirlərdən daha çox dialoq formatında
davam eləməsini istəyirlər. Nəinki dərhal sərt tədbirə keçmək, çünki bunun effektivmi, effektiv deyilmi ilə bağlı çoxlu mübahisələr var. Və yəni bu bir belə deyək, siyasi seçimlərdir adətən onlar tərəfindən. Yəni bu işin bu tərəfi də var. Ona görə belə olur bəzən ki, 2011-ci il qərarı hələ də icra olunmur. Bəs idealda necə olmalı? Yəni bu işlək mexanizm olsun, daha effektiv olsun deyə. Mən açığı tərəfdarıyam ki, bu mexanizm bu şəkildə, yəni sərt tədbirlərlə çox da nəyəsə nail olmaq bilmirəm. Mümkün, yəni bilmirəm. Məncə mümkün deyil çox da. Yəni dialoq o şey bir üzvü olaraq qalmalıyıq biz o konvensiyanın. Çünki o bizim sistemə təsir eləyir bu və ya digər formada. İndi mən dəqiq əminliklə deyə bilmirəm, spekulyasiya eləyə bilərəm, amma dediyim kimi, məsəl üçün insanlar ora məhkəməni tanıyır, ədalət məhkəməsinin nə olduğunu yəni bu özü az bir şey deyil. İnsanlar artıq bunu bilir və zətn Azərbaycandan gələn çoxlu şikayətlər də onu göstərir ki, insanlar belə bir mexanizmin varlığına xəbər tutur və inanırlar ki, onlar ədalətə çatacaqlar. Bu mənada bunun çox müsbət təsiri var. Bu eləcə də təkcə insanların yox, eləcə vəkil hüquqşünasların da belə ümid yeridir, həm də ki, yerli yerdə məhkəmədə istədiyini ala bilməyəndə, ədalətə çatmayanda hesab eləyirsə ki, adam qarşı ədalətsizlik olunub, pozulubdur. O mexanizmin orada olması ona böyük bir belə deyək də ümid verir ki, nəyəsə çatacaq, nəyəsə nail olacaq. Bu sırf fərdi şeylə bağlıdır. O ümumi dediyim daha çox ümumi tədbirlər, o dediyim işin çox fundamentaldır, amma işin daha çox həm də siyasi şeylərin qarışdığı bir məsələdir. Ona görə siyasi dediyim də dialoq formatında, nəinki cəzalandırma, nəinki belə sərt tədbirlər görmə, bunu eləməsən, sən bilirsən, qovacam şeyində danışmırlar. Və onu da mən əslində çox da uğurlu saymıram o dillə danışılmağını, çünki mən istəyirəm ki, biz bu konvensiyanın tərkibində qalaq, necəsə onun işləhliyini nail olaq biz ölkəmizdə də. Çox sağ olun gəldiyiniz üçün və ətraflı məlumat verdiyiniz üçün.